Beden sevgisi tesadüfi bir his değil. Bu, illerin, karakterin, terbiyenin ve yiğitliğin mehsuludur. Vatanperverlik hem de mertlikti. Elə bir hüner ki, şehit olan komandirinin qisasını almaq üçün müharibənin başlamasını, düşməni məhv edib torpaqlarımızı azad edəcəyi günü səbirsizliklə gözləmək, bu şərəfli yolda şehit olmaqdır. Bu ucalığa yüksələnlərdən biri də ömür yolu qısa, ancaq şərəfli olan vətən müharibəsinin 23 yaşlı şəhidi Niyamin Niftalızadədir. Vətənin 10 minlərlə mərd oğlu kimi onun da taleyində döyüşlərdə iştirak etmək varmış. Şəhidimiz müharibə başlayan gündən döyüşlərə yollanır. O, Füzuli, Cəbrail, Xocavənd rayonları istiqamətində erməni hücumunu qarşısını alarkən böyük qəhrəmanlıq göstərir. Xidmət etdiyi taboru xilas edir. Buna görə şəhidimizə taborun ürəyi adını verirlər. Vətənpərvər oğlanıdır. Haqsızlığa heç vaxt dözmürdü, tabiqətimizdi, götürmürdü haqsızlığı. Dostlarına çox sadiq idi, çox. Həmişə hamıya köməkli yardım eləmək istəyirdi. Nə əlindən gəlirdisə köməkli eləyirdi dostlarına, tanışlara, bildikləri adamlara. Oğlunun qəhrəmanlığından danışdıqca gözləri dolan, ancaq məğrur dayanan ata şəhidimizin həmişə hərbçi olmaq istədiyini, lakin aşbaz peşəsinə yiyələndiyini deyir. Hərbi xidmət zamanı komandiri olan polkovnik İlqar Mirzəyevin Tovuz döyüşlərində şəhid olması Niyaminə çox pis təsir edir. Savaş başlayan günə qədər qisas hissi ilə yaşayır. Orduya çağırılanda isə ruh yüksəkliyi ilə döyüşlərə yollanır şəhidimiz. Niyamin 44 günlük vətən müharibəsinin 12-ci günündə ən ali mərtəbəyə şəhidlik zirvəsini ucalır. Futbolu da sevirdi Niyamin. Fənərbaxça azərkeşi olan şəhidimiz klubun rəsmi səhifəsində də yad edilib. Qorxmazlığı, mərdliyi ilə seçilən şəhidin atası deyir ki, Niyamini bizə görə tanımayıblar. Əksinə, bizi ona görə tanıdılar. Tovuz döyüşlərinə, deməli, hərbi xidmətdə olduğu dövrə komandiri olmuş İlqar Mirzəyev, polkovnik. Komandiri olmuşdu. Tovuz döyüşlərində şəhid olandan sonra ona pis təsir eləmişdi. Çox can atırdı. Könüllü yazılmışdı. Can atırdı ora. O bacısına demişdi ki, bu komandirimizin belə şəhid olması mənə çox pis təsir eləyir. Şəhidimizin bacısı qardaşının döyüş yolu barədə məlumat almaq üçün onun sonuncu dəfə zəng etdiyi nömrə ilə əlaqə saxlayır. Niyaminin qəhrəmanlığını döyüş yoldaşının dilindən eşidir. O çox yüksək bir zirvədədir bu. Zirviyə hər şəxs, hər adam, istəyən adam o zirviyə yüksələ bilmir. Bizlə axırıncı danışdığı nömrəyə zəhv vuranda onunla elə bir ki, qızım əlaqə yaratmışdı. O bildirmişdi ki, hansı şəraitdə olub Cəbraildə. Döyüş vaxtı, deməli, hərbi texnikasını düşməni məhv eləyib, taboru xilas eləyibdi də belə dediyinə görə o həmin adamın. Və o taboru xilas edib, geri qayıtmaq istəyəndə texnikanı vurub, geri qayıtmaq istəyəndə snayper gülləsinə düşəcək. Şəhidimizin anası Zəminə ana da oğlunun çox cəsur, iqid, qorxmaz və ürəkli biri olduğunu deyir. O, oğluna buna görə güvənib və döyüşlərdə böyük qəhrəmanlıq göstərəcəyinə hər zaman inanıb. Zəminə ana Niyaminlə sonuncu telefon danışığını bu cür xatırlayır. O qədər ürəkli idi ki, gedəndə bir ona arxayın idim ki, qorxaq deyir, qayıdacaq. Danışırdı. Axırın səfər danışanda da dedim, inşallah sağ salamat qayıdarsan, dedim, ama elə ona baxarıq. Dedim, elə danışma, baxarıq, yox qayıdarsan. Ayın 4-dünə kimi danışdıq, 4-dünə sonra danışmadıq. 3 gün əlaqəmiz olmadı. Çətin idi. Ana övladının hələ də yolunu gözləyir. Qapıdan nə vaxtsa içəri girəcəyinə inanır. Ancaq şəhidlər ölməz deyib onun yoxluğu ilə barışmalı olur. 8-i işdən qayıdıb evə gələndə, Niyaminin şəhid olmağını eşidəndə elə bir həyat söndü mənim üçün. İnanmadım ki, Niyamin şəhid olar. İndi də inanmıram, derim yaşayır. Ardasa uzaqdadır, gələcək, qayıdacaq. Çox təmiz uşaqdır. Hər yerdə tanınan, seçinən. Niyamin elə bir zirviyə ucaldı ki,
Bəlkə də çoxlarının arzusudur ki, o zirviyə qalsın. Şəhidlər ölmür. Onlar yaşayır. Bəli, Zəmin ana. Onlar cismən bizimlə olmasalar da ruhən yanımızdadılar. Qur'an-ı Kerim'de qeyd edilir ki, Allah yolunda öldürülənləri əsla ölü zənn etmə. Əksinə, onlar diridirlər və onlara Rəbbi yanında ruzi verilir. Niyamin də uğrundan canından keçdiyi bu torpağın övladları tərəfindən hər zaman xatırlanacaq. Xalq şəhidlərini daim yad edəcək. Bugün canından, qanından keçən bütün vətən oğulları kimi Niyaminin də ruhu şaddır. Onun kimi qəhrəman oğullarımızın sayəsində Qarabağda üç rəngli bayrağımız dalğalanır. Ruhun şad olsun şəhidim. Vətən sağ olsun. Vətən.